Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Hər birinizi xoş gördük. Yadınızdadırsa, mən demək YouTube kanalımda Sabirabadda bir gün başlığı ilə bir video paylaşmışdım. Bir günlük Sabirabada qonaq gəlmişdim və burada olan gördüyünüz bu kələm sahəsində sizlərə çəkib paylaşmışdım. Hələ bu kələmlər təzə-təzə gül açırdı, yetişməmişdi. Amma gördüyünüz kimi artıq həmin çəkdiyim kələmlər hamısı yetişiblər. Görsünüz necə gözəldirlər. Allah bərəkət versin, bunları əkib becərənlərində Allah canını sağ eləsin. Bugün isə biz bu həyətə şadlığa gəlmişik, toya gəlmişik. Allah hər birinizin evində övladlarınıza, əzizlərinizə toy qismət eləsin, bütün subaylarınızdan görək inşallah. Həyət gördüyünüz kimi çox iri bir həyətdir və toy da bugünləri həyətdə mağarda olacaq. Artıq gördüyünüz kimi mağar axşamdan qurulub burada. Gecə səhərə kimi yəni yatmayanlar olub, toya hazırlıq gedir. Toyumuz da qız toyudur. İnşallah bugünləri hər şey çox təbii olacaq. Ocaqda bütün yeməklər bişəcək, hazırlanacaq. Çox maraqlı bir toy olacaq. Onu da qeyd edim ki, əzizləyicilərim, bugünkü toy Axska türklərinin toyudur. Bunların öz ləhcələri də, danışıqları da çox gözəldir, fərqlidir və adət-ənənələri də fərqlidir. Ona görə bugün qarşıma çıxan nə burada varsa, yəni fərqli, gözəl, həm yeməkləridir, həm adət-ənənələridir. Hamısını çəkib sizlərlə paylaşacağım. Ümid edirəm ki, bu video sizlər üçün çox maraqlı olacaq. Ona görə də videonu sona dək izləyin. Necəsən, qızım? Yanınızdadırsa, bu əzizə qızımız da mənim videolarımın birində çəkilmişdi. Mən də səni çox sevirəm, əzizə. İzləyicilərimə sözüm var. Nə sözün var? Ya, like edin! Abinə olun! Hoş geldin kızım. Çox sağ ol xala, Allah razı olsun. Allah xoşbəxt eləsin, Allah bütün subaylara qismət eləsin. Hamının qapısında şənlik olsun, toy olsun, şadlıq olsun. Sağ ol, Allah razı olsun. Amin. Allah sizin ərizə də nəsib etsin. Amin. Sağ salamət əskərdən gəlsin. Çox sağ ol, çox sağ ol xala, Allah razı olsun. Benim oğlumun, kızım nəvəmdir, oğul nəvəmdir. Allah hamı çatırsın. Allah xoşbəxt eləsin, amin. Allah xeyirli etsin balalarını, amin. Allah xoşbəxt etsin balasını. Getdiği yerdə yarayandan olsun. Amin. Kartofu nə yemək üçün soyursuz xala? Sizdə hansı yeməklər olur toyda? Toyda indi qovurma pişirəcək. Qovurma. Hə, qovurma. Aha. Düğüsü, qaralayaş, kebabı, qaralayaş, xalodnisi, toyuqdan xalodnisi pişirəcəklər. Dörd cürə yemək olacaq. İnşallah. Allah sənin qafanda qismət etsin. Çox sağ ol, Allah razı olsun. Yorulmayasın xala, əllərinizə sağlıq. Çox sağ ol, sən də xoş gəlmişsən. Çox sağ ol, Allah razı olsun. Xoş olsun, balalarım üçün olsun. Sağ ol, Allah razı olsun. Çox sağ ol, amin. Xala, bu soğanca nə üçündür? Soğanca qovurma soğanıdır. Hə, qovurma üçündür. Bəs bu qazanlarda nə pişəcək xala? Onlarda da aş pişəcək. Üç qazan üçü də plov olacaq, hə? Hə. 20 kilo. 20 kilo. Maşallah, hə. Allah bərəkət versin. Köklər aşı çox yiyir. Çox yiyirlər. Hə. Çox sağ ol, xala. Allah razı olsun. Amin. Allah razı olsun. Sağ ol. Thank you.
Babam pişiriyor, elini vurma oğlum. Katıq idi, xalat etdiyiz düyüyü. Bu ne için vurulur ki düyüyün içine? Katıq vurursan ki düyü diri kalsın. Mən limon eşitmiştim, limon suyunu. Ama katıq düyün içine eşitmemiştim. Pişənə yaxın əlavə olunur da bu katıq. Yarı pişəndə əlavə olunur. Plovun qarasını isə bir gün öncədən hazırlamışlar deyə onun hazırlanmasına çox təəssüflər olsun ki, çəkə bilmədim. Burada günorta saat 2-dən toy başlayır. Gələn qonaqların hamısına, qadınlara ayrılıqda və kişilərə də ayrılıqda yemək içmək verilir. Daha sonra isə süfrələr yığışılır. Hər bir şey yığışıldıqdan sonra gecə saat 12 kimi toy bitənə kimi çalıb oynayırlar. Biber tamatı, bir də sarkök. Suda həll eləyib əlavə etdiniz bunun içərisinə. Qəşəng rəngi oldu. Ətin də kökəndi, qəşəng qonur. Ət pişəndən sonra bunun içərisinə tökülür, hə, xala? Bir yerdə qovurulur. Kökəndə elə bir pomidor, biber qovurulur. Amma siz deyəsən, Axsika türklərindən deyilsən, xala? Ləhçəviz yerli. Kəndin poveri budur, hə? Kəndin poveri, hə, xala? Allah ömür versin, Allah can sağlığı versin. Bunlar uje dəm almağa qoyulub, hə, artıq. Salafan nə içindir, xala? Bığa aşağıda saxlayıb pişirir də bu gün. Pişirir, dəm alır. Bu da eynə nə? Elə. Hə, ikisi də eynidir. Hə, bunlar artıq dəm alır. Buna yağ elə əlavə olmayıb. Hə? Altında qazmaq olur, xala, yoxsa yox, olur. Olur. Hmm. Hə, bu da axırıncı. Bu da plov olacaq. Hə. Səpələməyəcək. Xala, kartofu sarı köklü suya qoyubsuz, hə? Hə, duzlu, sarı köklü suya qoyuruq. Duz da tökübsüz içinə, duz niyə görə? Sarı köklü rənginə görə yəqin ki, hə? Duzda dadına tanımadı, hə? Duzsun yemək olar, yox. Hə, yox, biz qızardandan sonra əlavə edirik. Yox, yox. Qızardana yaxın da. Duzum onun içindən. Ha, siz əvvəlcədən əlavə edirsiniz. Sarı köklü rəngi dəyişir, hə? Gözəl rəng alınır, ona görə. Hamıza salam uşaqlar. Xoşbəxt olasınız. Mehriban olasınız. Zaki, bu da bizim kebapçı Zaki. Ay, tanıyırlar hamısı. Tanıyır mı? Ay, hamısı tanıyır. Gelme
Ətlər yumuşalıb, ə, dayı pişir. Bunun suyu istifadə olunmayacaq, ə, dayı, ancaq ətri. Bunun üzün yağını götürür, ə. Hə, üzün yağı əlavə olunur yeməyə. Hə, istifadə edirmiş, üzün yağı. Var. Var. Hə, götürəcəm. Sümükləri ayırırsınız xala, yoxsa elə içində qalır? Çıxarmalıdır. Acı bir bardağı basalım mı? Ha. Ətin öz yağında üstünə tökürsün də xala. İndi bunu hazırlayandan sonra altını yandıracaq sala. Vam odda, hə? Az odda. Pomidor, biber pişəcək ondan. Hə, amma ət hazırdır. Bir dənə pomidor, biber pişdi, şey. Ət hazırdır. Bu indi qovurma adlanır da sizdə. Bu adelini verilir süfrəyə. Kartof böyründə. Aha. Olur, belə çəkilir. Kartofu da böyüründə. Super. Bu gedir, sonra kabak, sonra aş. Yo, çıxartdım, gəlin oturacaq. Sonra Günel dedi ki, qalsın bəndə ilə qızda otursun, toyladın, nə ilə nə olacaq? Hə, saxla. Hə, Allah köməyəm. Sağ ol. Hər dəfəyə toy qismət edəsiniz. Allahdan İstəyim budur ki, hamının həyatında belə bir şadlıq var olsun. Belə şənlik qismət etsin. Hamının subaylarından görə. O gün olsun, sənəm balamızın da toyu nəyirlərdir. Belli uğurlu olsun. Xoşbaxt olsun, xoşbaxt olsun. Bu həyatda deyin, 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 deyin. Həmə şəxoş günlər var. Sağ olun, Allah xoşbaxt olsun.
Allah hoşbakt olsun. Sendireyim. Evin her zaman silahlı olsun güzel gelinimiz. Amin diyelim.